Hakim 5 ay 22 gün 20 gün cəza verdi. 2 gündə köhnə cəzasından qalmışdı. Onda gəldi üzərinə. 5 ay 22 gün verdi cəzanı. Sağ olsun. Yəni biz gözləyirdik ki 6 ay verəcək. Sağ olsun oradan bir 10 gün azaltdı. Bu cəzanın da 3 ay 10 günü bitib. Hardasa 2 ay 10 gün qalıb. Yəni martın ortası mart ayında çıxmalıdır hesablamalarımıza görə. Yəni əgər döşəyindən, yastığından balta çıxmasa martda çıxacaq. Apellyasiya şikayəti biraz. Bəli, apellyasiya şikayəti olacaq.